Hər birinizə salam dostlar. Necəsiz? Bu günləri başlıqda da gördüyünüz üzərə nənəmin hinduşkası bala çıxartmağa başlayıb. Sayın soruşsaz, heç mən də bilmirəm neçə çıxartıb, neçəsini çıxartmayıb. Davam edir. Bu günləri başlayıb elə. Mən bildiyim qədərilə bu günləri başlayıb, səhərdən başlayıb artıq çıxartır. Sonra bir şey də deyim, sonra keçək hinduşkanı göstərim. Baxın, bu qəfəsi bilirsiniz də. Nasıl hindiyə qəfəs deyə nəsə onu, bunu. İstəyirəm ki, bunu təmizləyim. Üzülürsən. İstəyirəm ki, bunu təmizləyim və burada buranın içində türkənlər bir də bir dənə sarı fərəq alır. Onlara hinə atım, həm hində işıq yanır deyə daha tez yumurtayar bəlkə. Bəlkə yox, daha tez yumurtayar türkən fərəmiz. Həm də ki, bura nədir o, heyratları gətirim. Çünki artıq evdə sığışmırlar, həm də ki, onlar hava istidir, hindi gətirə bilərəm artıq. Çünki onlar biraz geniş yer lazımdır onlar üçün. Yəni balacadır ora. Bura baxım, elə bir fikrim var ki, bunları bura gətirim. Baxın, hinduşkamıza. Deməli, burada 2 dənə bala çıxart belə ki, biri toyuqcasıdır, biri də hinduşka balasıdır. Gedək göstərim sizə. Deməli, səhər gələndə bunu yemləməyi gördüm ki, artıq birini çıxartıb, hinduşka balasını çıxartmışdı. Biri sındım. Baxın, bu toyuqcasıdır. Baxın, 40 piydi. Hinduşka balamızdan. Birinci hinduşka balası çıxıb, sonra toyuq balası. Bu da hinduşka balamız. Ay, getdi. Bu da anasına oxşuyur. Bu arada bir tanesi ölmüşdü, bilirsiniz, yumurta sınıb ölmüşdü. O da yine anasına oxşuyurdu, bu da anasına oxşuyur. Həyasız qıza oxşuyur bu da. Maması sıfat ayaqlarına baxın. Eyni anası, eyni anası. Bunu baxırsınız. Bir maşallahınızı alıram dostlar. Nəsə bir zəif çıxacaq kimi gəlir mənə, çünki nəsə yumurtalar yaxşı olmadı. Elə bir bit var üstündə. Kiçik yünüdür, nəsə onun. Xırdan milçək. Nəsə ondan axı. Nəsə baxın. Çıxdı, dedim, bu neydi? Yumurtalar sındırıb, və qazların deyəsən birində tərpəniş var. Buradakı qazları son bir həftə qalmış. Artıq yumurtalarını sulamağa başlamışdım. Nəmləndirməyə, yəni sulamağa deyəndə. Nəmləndirməyə başlamışdım ki, yumurtanın qabığı incəlsin və çıxarkən çətinlik yaranmasın da heyvanların çıxımında. Bu da toyuğumuzun yumurtası. Çox az bir əyriliklər görürəm, çünki təbii ki, toyuq yaşı oturub da, yəni yaşı var. Nəsə, narahat eləməyə hinduşkamız otursun. Çoplarımızı göstərim. Çıxarları da. Bunların yerləri dəyişilməlidir. Heç otum yox idi. Dünən idi, yoxsa ondan əvvəlki gün. Alıb gəldim, otu tapdım, samanda da olsun. Bu yerdə gördüyünüz otdakı elə bir ki, nənəmgildə inəklər var, adi otdur. Ot presi. Gətirib az sərdim. İndi sabahda falan altlarını dəyişərəm. Bu günlər bilirsiniz, 1 mayda. 1 maydakı nədir? Piknik günüdür. İndi siz eləyirsiniz, onu bilmirəm. Bu niyə belə çəkir? Güneş vurur, düşürək. Belə işıq da olsun, işıq düşür. Qapıdan çox pis düşdü, göründü. Girmək istəmirlər heyvanlar. Ancaq bayra çıxmasıdırlar. Bu günləri olmaz quzularım. Neçə vaxtdır bayra çıxartamıram. Geç.
Qışqırtını azaldayım da qapıları bağlayayım. Hə. Yemdəki tek buğdayı keçdim bu arada. Tek buğday vereceğim. Çatdıramadım. Deməli ördəklərimizi göstərmək istəyirəm sizə. Yerlerine göre yerleri lildi. Bu arada temizleyesiyim. Ot yok idi diye çok tez battı yerleri. Baxın, yerleri palçıqdı, lildi. Ne su koyuram hamısını üstlerine dağıtırlar. Yerlere dağıtırlar. Bir de ağızdan qırandan təkillərə suyu. Onun için tez dağıtırlar. Bu arada təmizləyəsiyəm. Bugüne ya sabaha. Bugün bilmirəm. Bugün evdeki cücələrin altında yaşadım. Sabah yarınki hini və hindəki cücə işləri falan təmizləyərəm. Cücələrin altını falan təmizləyərəm. Evdəkilərini bugünlər təmizlədim. Öyrələrimizdə nə bir fıs yoxdur. Bilmirəm nəyi gözləyirlər artıq. Olsa təbii ki sevinə-sevinə həmin dəqiqəsini gördüyüm vaxtı sizə video çəkərəm təbii ki, amma maalesef yoxdur bir şey. Bilmirəm niyə. Ama neyse, gece olsun gücü olmasın demişler. Bilmem de gece oldu. Olmuyor böyle. Oldu dedim, olmuyor böyle. İnşallah sağ salamat çıkartar, yumurtayar. Bu hindişkamızdaki hiç başına kül koyayım. İşte bir fıs yoktu onda. Neyse keçək evdəki cücələrimizi göstərək. Sizlərə göstəreyim. Deməli belə bir şey eləmişim burada dostlar. Elə bir ki burada yani burada cücələr qalır. Burada anasını koyacağım. Bunu indi elədim bu arada. Buradan böyle bir qapı kimi bir şey koydum ki anası buradan yem yemesin. Cücələr girib çıxsın oradan. Baxın belə. Su qabını da o tərəfə koydum. Hər ikisi yani içsin diye. Sonra anası için burada buğda koyacağım. Koyurdum tabii ki, indi apardım. Qabı tulladım bayra. Yem tökmək üçün. Yani belə yaxşı olacaq. Çünki yem tökəmirəm bulan qabağına ki bunlar yesinlər. Yoxsa anaları dəğəsi ilə qutarır yemləri. Həm bu tamdır deyə bura çox qəşəng olacaq ki anası heç cür keçə bilən deyil ora. Bunlar da kürtümüzün yetim qoyduğu bu balaları. Baxın, ördəyi də bura koydum. Çünki ördək kalkıda sakit yağmur. Evi bir günə qoyub ki bu zibilçə. Evdəki elə bir axır olub. Axır, tölə, hin, dəmək. Nə deyirsinizsə. Pis günə qalıb. Bunların da altlarını dəyişdim. Belə. Şimdi bunları yem su falan koyup gedəcəm. Tələsirəm. Yenə tələsirəm. Yani bildirsə dedim. Mayın biri. Nəticə oraya gedirik. Sonra heyratlarımıza keçək. Baxın heyratlarımızdaki bura yeşiyə sığmır da, bu yeşil bir dənə yeşildir. Sığışmırlar bura. Şimdi ora aparmaq istəyirəm ki orada geniş yaşasınlar. Neyse dostlar, videomuz bu kadar. Özünüze yaxşı baxın. Gələn videolarda görüşmək ümidi ilə inşallah görüşərik. Hələlik.